Dərmanlardan faiz alan həkimlər haqqında istintaq başlanılıb. Həkimlər xəstələrə verilən dərmanlardan əldə olunan gəlirin yarısını əczaçı nümayəndələri ilə bölüşüb. Bəzi həkimlərin xəstələrə verdikləri hər dərman faizi üçün əczaçılıq nümayəndələrinə WhatsApp vasitəsilə qu quşu emojiləri göndərdiklərini göstərən qeydlər istintaq faylına daxil edilib. Həkimlər barədə şikayət Türkiyənin Səhiyyə Nazirliyinin kommunikasiya mərkəzinə müraciət edilib. Bolu İzzət Baysal Dövlət Xəstəxanası və İzzət Baysal Fizika Müalicə və Rehabilitasiya Təhsil və Araşdırma Xəstəxanasında çalışan ortoped həkimlərə qarşı əczaçılıq nümayəndələri ilə əməkdaşlıq etdikləri əsası ilə istintaq başladılıb. İstintaqa həkimlərin əczaçı şirkətin nümayəndələri ilə yazışmaları daxil edilib. Həkimlər faizi alınan hər dərmanın yanında qu quşu emojisi qoyduğundan bu işi qu quşu oyunu adını alıb. İşlə bağlı istintaq davam edir.